Bugün şəhid jurnalist Siraj Abuşovun doğum günüdür. Sumqayıt şəhərində yerləşən Şəhidlər Xiyabanında şəhidin məzarı ziyarət olunub. Xatırladaq ki, ASTV-nin operatoru olan Siraj Abuşov vətən müharibəsindən sonra Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Xocavənd və Kəlbəcər rayonlarında düşmənin vandalizmini lentə köçürüb. Ağsaqqallar Şurasının sədri. Kədərlidir bizim üçün, əlbəttə. Amma bir yandan da təsəllüb tapa bilirik ki, Siraj şərəfli bir yolda şəhadətə ucalıb. Torpaqlarımız işğaldan azad olunandan sonra yaradılmış xüsusi çəkiliş qrupunun tərkibində bölgəyə ezam olunub və bu missiyanı davam etdirərkən Kəlbəcərin Suluq kəndində düşmən terrorunun qurbanı olub.